Ama hüzünün düşüyor, şeyin düşüyor. Şeyin arpa onun her şeyi yaktırdı. Hüzünün hamurdan normal şey var orada. Yok ki bana bak. Özün öyle bu. Özün hamurdan da bak saklarayla. Özün hamurdan kabak saklarayla. Her şey var. Yarım da Hər həftənin 5-ci və bazar günləri Bərdəmaşın bazarında olan avtomobillərin yeni qiymətləri bahalaşıb və ya da uzlaşması ilə bağlı sizlərə çəkib təqdim edəcək. Avtomobillərin bahalaşıb və ya uzlaşması ilə bağlı yenilikləri, yeni qiymətləri görmək istəsəz, bilmək istəsəz Aran TV-də qalın və hər zaman Aran TV-ni izləyin. Salam, məhkəməmiz, Əhməd adımızın maşınızı haqqında məlumat verərdiniz. 2011-dir, bez detaldı, hər bir şeydir, yaxşı vəziyyətdir. Başqa nə bilməyirsən, akümetri də təzədir, pultu var, salonu səliqəlidir. Yəni, işlənləsə maşındır, yaxşı maşındır. Yəni, sürücüsü yaxşıdır. 2 ildir maşın qapıdadır da, yəni 2 ildir işlədirəm. 2 ildisi deyildir. Sərfiyyatı? 1.6'dır da bunlar. Elbette ki bunlar 1.6'lar. Gidiş propeki. Demek 130. Şehirde yoksa trasta? Yok, propekin değişmesi 130 da. Bildim. Yani şehirde gidişi. Kilometre. 500 sirden gelir de böyle diye. Tabi 45 kilometre. Trasta? Trasta fark edilir elbette ki. Trasta öyle bir 50 gedir, 50-si gedir, 53 gedir böyle. Heç bir problem yok da deyirsiniz ki? İnşallah yok diyor. Xərc koymuşsunuz buna? 2 il de böyle elbette ki. Məsələn, ne kadar xərc çıxıb? Xadavoyların məsələsini xadavoy sistemine gedir. Elə deyik de. 2 il müddətində 200 manat. Barter alacak? Barter yok, barter. Razılaşma olar yakın ki? Yoksa. Olar, olar, olar. Bərdədə məsələn maşınların qiyməti sizin üçün önəmlidir yoxsa bazar haqqına düşürsən də bazara? Yox, bildik. Yəni maşınların baha olub ucuz olmasını bahadır, yox, bahadır. Yəni çox bahadır. Bahadır, bəli. Bütün sistem bahadır. Bütün sistem. Yəni təkcə 04-də sərf eləmir də bütün maşınlara aiddir bahası. Bəli, bahası bütün maşınlara aiddir. Bunu ara niçə almışsınız, nə oldu? Bunu almışdım 2 il bundan qabaq. 2 il bundan qabaq da bazar belə deyildi, daha başqa yəni, ucuz idi da deyirsiniz. Fərqli idi əlbəttə ki. Sizə nə əlaqəli ola bilər? Xəstəliklə yoxsa? Zopsos qalxıq da qardaş, zopsos bahadır. Zopsos həqiqətən də bahadır. Ən zəif akumulyator 80 manatdır. Təkər 70 manat, 75 manat. Bağlıdır, zopsas bağlıdır. Salam qardaş, zəhmət olsun maşınız haqqında məlumat verərdiniz. 98-dir, Golf 4, Radnoy 1.4 mexanika sadə, Rastoy sistem. Maşın heç bir problemi yoxdur. Kim rəis istəsə, abardaz istəsə, orada da yoxlatdıra bilər. Zavaskoy kraskasıdır.
Normal dəyişi qaydasında. Hər bir şey qaydasında. Xərcin çıxmıyıb da yəni. Xeyr. Neçə ildə sizdə idi? 2 ilə yaxındır. Hansı yəni problem yoxdur deyirsiniz ki? Heç bir problem yoxdur. Gediş sərfiyyatı. Yəni gediş. Şəhərisi 5 manatlıq tökürəm də 2 gün, 3 gün rahat sürürəm. Gedişi profil. 400 min. Şəhərdə yoxsa trast? Şəhərdə. Bəs trastda? Yanacağı nə qədər? Bəli də, yəni trastda getmək yəni. 15 manatlıq benzindən Bakıya gedir. Son qiymətdir yoxsa? Bəli, son qiymət 6 min. Barter olacaq? Yox. Bərdədə məsələ üçün maşın gətir satırsınız da. Qiyməti sizə razıdır sizinlə baxımda yoxsa razısız yoxsa ucuzluğa və ya da bahalığına görə. Alıcısı olsa yaxşı. Yəni satış çoxdan alıcı zəifdir. Alıcı zəifdir. Bəli. Nə vaxtdan belə olub yoxsa? Valla mən elə bazara gələn deyiləm. Elə bu dost tanışdım da ürcəndi elə bazar zəifdir deyiləm. Xeyirli olsun. Sağ ol. İmumi. Mercedes Vanayot'da 1.7 dizel motorlu turbo dizel. 2002. ildi. 7+1 idi. Kondisyoner zat her şey işleyir. Anladın mı böyle? Yüze de 3.70 kapıza dizel yandırır. Normal maşındı, sergeli maşındı. Vurgu yoktu ki? Yok, vurgu yok. Yani hiçbir xərc koymamışsınız da bunu? Yok, hiç sinirlenmemişim. Hiç idi sizde idi bir de deyin. Bizde 809 aydı bizde. Alaka nömrəniz? 055-772-33-28. Müştəlilər baxmaq üçün, yani hansı yeri müraciət etməlidir? Özüm Şəkildə yaşayıram, Bərdədə işləyirəm. Barter olacaq da yəqin ki? Barter olar sedan maşınla. Sığortası yerində də yəni qayda sarmısın, tək smartda da. Hamısı qaydasında. Xeyirli olsun. Sağ olun. Orta bilərsin. Arxada var. Orta bilərsin. Orta bilərsin.